Prokuror Navalnaya 13 il həbs cəzası istəyir. Prokuror Rusiya müxalifətinin lideri Aleksandr Navalnaya-ya 13 il müddətini azadlıqdan məhrum etmə cəzası istəyib. Məlumata RIA Novosti aid. Bildirilib ki, dövlət istihamısı dərədüzlüyü və məhkəməni təhqir etdiyi üçün Aleksey Navalny-nin 13 il müddətinə azadlıqdan məhrum edilməsini və 1.2 milyon rubl məbləğində cərimələnməsini istəyib qeyd edək ki 45 yaşlı siyasətçi 1 ildən çoxdur ki həbsdədir. 3 il vermişdilər, yoxsa 2 il vermişdilər, 3 il vermişdilər. Biz dedik ki, tezliklə biri ilə Ilya Navalny çıxar. Amma Putin görün gözü nə qədər dönüb. <coughs> i̇ndi həbsdə olan və Rusiyanın bu qədər qaramaqarışıq bir dövründə, eee, müxalifətdən, e, deməli, Rusiya cəmiyyətini məhrum edən Putin Hazırda həbsolunan, həbsdə olan müxalifətin liderinə, hər bir verlişinə milyonlarla və 10 milyonlarla baxış olan Aleksey Aleksey Navalnı həbsdə çürütmək və həbsdə öldürmək istəyir. 13 il müddətinə azadlıqdan məhrum etmə cəzası istəyib. 13 il müddətinə və təbii ki, heç olmasa bizim məhkəmələrlə kimi, çünki bizim məhkəmələrdə Rusiyanın elədiyini təkrarlayaraq 12 il, 11 il, 10 il Navalneya iş verəcəklər. Dəleduzluq və məhkəməni təhqir etdiyi üçün açıq siyasi maddələrdir. Çünki məhkəməni təhqir etdiyi üçün 1.2 milyon rubl da məbləğində cərimələnmə və cumalan eləməyə yol açır ki, Navaln haqqında müxtəlif fikirlər var, amma olsun, insandır, insan hökümüsen, insanı necə şərif həbsdə saxlaya bilərsən? Həbs edib, sonra bir də həbsdə şəhrləyib, sonra bir də həbsdə necə saxlamaq olar? Bizim Azərbaycanda da Əli İnsalovun timsalında belə məhkəmələr olmuşdu. Mehman Hüseynov birə şəhrləmişdilər. İkinci dəfə ona iş vermək istəyirdilər. Ona görə də Rusiya ilə qarışıb ki, at izi it izinə elə qarışıb ki, Navalny 13 il çərədə qalmasın. Navalny bir neçə ilə həbsdən çıxar və Rusiyanın prezidentliyinə ən güclü namizətlərdən də biri olar. Baxın, baxmayın bu gedişə. Gedişat elə dəyişə bilər ki, mühim ismar eləyən tanrı hadisələri elə düzüb-qoşar ki, bir də görərsən ki, elə Rusiyanın prezidenti Navalny